Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Bugün biz 9-cu sinif coğrafiya dərsindən topografik xəritələr necə oxumalı dərsini öyrənəcəyik. Mövzunu açan kimi ilk öncə qarşımıza belə bir şəkil çıxır. Şəkildəki şagirdlər əllərindəki xəritəni oxuya bilmirlər. Xəritəni oxumaq üçün hansı bilik və bacarıqlara malik olmaq lazımdır? Topografik xəritələrin oxunması, xəritədə verilən şərti işarələr başa düşmək, burada təsvir olunan ərazi haqqında aydın təsəvvür yaratmaq deməkdir. Yəni, şərti işarələri bir-biri ilə əlaqədə nəzərdən keçirmək lazımdır. Çünki xəritənin yalnız belə formada oxunması ərazinin ümumi səciyyəsi barədə düzgün təsəvvür yarada bilər. Hər bir xəritənin şərti işarələri olur. Bütün şərti işarələr xəritənin legendasında göstərilir. Xəritənin legendası şəkildən də göründüyü kimi xəritənin müəyyən bir hissəsində yer alan hissəsidir. Şərti işarələrə əsasən xəritədə siz nəyin təsvir edildiyini başa düşürsünüzsə, deməli onu oxuya bilirsiniz. Topografik xəritələri oxumaq əlbəttə hər şeydən əvvəl diqqət tələb edir. Topografik xəritədə rənglərin mənası fiziki xəritədəkindən fərqlənə bilər. Çaylar, göllər və digər su obyektləri hər iki xəritədə göy rənglə verildiyi halda, yaşıl rənglə fiziki xəritələrdə ovalıqlar, topografik xəritələrdə isə bitki örtüyü göstərilir. Məsələn, Azərbaycanın fiziki xəritəsində gördüyünüz yaşıl yer Kürəraz ovalığıdır. Bitki örtüyünün tiplərini fərqləndirmək üçün müxtəlif şərti işarələrdən istifadə edilir. Əziz izləyicilər, həmin şərti işarələri bir qədər sonra mən sizə bir-bir göstərib izah edəcəm. Topografik xəritədə təsvir olunan relyef formaları təsəvvür etmək üçün bir neçə qaydanı bilmək lazımdır. Birincisi, topografik xəritələrdəki horizontallar eyni mütləq hündürlüklə malik olan nöqtələr birləşdirir və qəhvə xətlərlə çəkilir. Ərazinin relyef xüsusiyyətləri onlara əsasən müəyyən edilir. Bir şey qeyd edim ki, testlərdə bu barədə çaşdırıcı suallar düşə bilər. Məsələn, A nöqtəsinin mütləq hündürlüyü 100 metr, B nöqtəsininki isə 60 metrdir. O zaman A və B nöqtələri arasındakı nisbi hündürlük fərqi 40 metr olur. Mütləq hündürlüyü isə bir nöqtənin dəniz səviyyəsi, yəni dünya okeanı ilə arasındakı olan hündürlük fərqidir. Horizontallar eyni mütləq hündürlüklü nöqtələr birləşdirir, nisbi yox. İkinci, adətən dairə formasında olan qapalı horizontallar təpə və ya çökəkliyi göstərir. Həmin dairə formasında olan horizontalların təpə yoxsa dərə aid edə bilmək üçün horizontalların üzərində olan xətlərə diqqət edin. Əgər xətlər çölə doğrudursa, deməli təpədir. Yox, əgər xətlər içəriyə doğrudursa, onda bu relyef forması dərədir. Üçüncü, ərazinin hündürlüyünü horizontallar üzərində olan rəqəmlərə görə müəyyən etmək olar. Məsələn, A nöqtəsinin hündürlüyü 20 metr, B nöqtəsinin 50 metr, C nöqtəsinin hündürlüyü isə 30 metr və 40 metr horizontallar arasında olduğu üçün 30 və 40 arasıdır. Dördüncü, horizontallar üzərində təpələrin və çökəkliklər mərkəzində yazılan rəqəm müvafiq olaraq həmin nöqtənin mütləq hündürlüyünü göstərir. Beşinci, horizontalların arasındakı məsafə yamacın dikliyini göstərir. Horizontallar nə qədər sıx olsa, yamac o qədər dik olur. Yox, əgər seyri olsa, onda yamac az meyilli olur. Altıncı, ərazinin hündürlüyünü müəyyənləşdirməklə səth sularının axın istiqamətini təyin etmək mümkündür. Nümunə kimi aşağıdakı horizontallara baxaq. Çay B nöqtəsindən A nöqtəsinə axır. Çünki B nöqtəsi A-dan yüksəkdə yerləşir. Çay şimal qərbə, dik yamacla və böyük sürətlə axır. B nöqtəsinin hündürlüyü 1150 metr, A nöqtəsinin hündürlüyü isə 550 metrdir. Və horizontallar arası məsafələr sıxdır. Ona görə də A nöqtəsi daha alçaqda yerləşdiyinə görə çay B-dən A-ya, yəni cənub-şərq istiqamətindən şimal-qərb istiqamətinə sürətlə axır. Çay C nöqtəsindən D nöqtəsinə axır. Çünki C nöqtəsi D-dən yüksəkdə yerləşir. Çay cənub-şərqə doğru az meyilli yamacla və aşağı sürətlə axır. C nöqtəsinin hündürlüyü 30 metr, D nöqtəsinin hündürlüyü isə 20 metrdir və horizontallar arası məsafələr seyrəkdir. Ona görə də D nöqtəsi daha alçaqda yerləşdiyinə görə C-dən D-yə, şimal-qərb istiqamətindən cənub-şərq istiqamətinə aşağı sürətlə axır. Məktəblərin yolu. Tətil günlərində 9-cu sinif şagirdləri ekskursiyaya getdilər. Onlar məktəbdən A məntəqəsindən çıxdılar və yamacdakı B məntəqəsinə qalxmaq istədilər.
Uşaqlar bulaq başında istirahat etməyi planlaşdırdılar. Məktəblərin getdiyi yolu aşağıda kimi təsvir etmək olar. Məktəblilər A nöqtəsindən 315 dərəcə azimutla şimal-qərb istiqamətində kolluqdan keçərək hərəkət etdilər. Sonra təqribən 25 metr hündürlükdə yerləşən körpüyə çatdılar. Körpü şimal-qərbdən cənub-qərbə doğru axan Ağ çayın üzərində idi. Daha sonra təqribən 30 metr hündürlükdə yerləşən bulağa çatdılar. Sonra onlar şimala doğru 0 və ya 360 dərəcə azimutla getdilər. Yamacda 50 metr hündürlükdən yuxarıda eni yarpaqlı meşə vardı. Məktəblərin çatdığı B məntəqəsi 70 metr hündürlükdə olan kiçik gölün kənarındadır. Topografik xəritə miqyasına əsasən məsafəni təyin etmək mümkündür. Verilən topografik xəritədə 1 cm 500 metrə bərabərdir. Xəritədə ölçdüyümüz yol 7 cm bərabərdir. Deməli, uşaqlar 7 vurulsun 500 metr, yəni 3500 metr və ya 3.5 km yol gediblər. İndi isə əziz izləyicilər, növbəti tapşırığa baxmazdan əvvəl topografik xəritələrdə olan şərti işarələr baxaq. Çünki tapşırıqda həmin şərti işarələr bizə lazım olacaq. Daha çox işlənən şərti işarələr bunlardır. Şəhər, kənd, məktəb, zavod, elektrik stansiyası, abadlaşdırılmış qurunt yol, torpaq yolu və taxta körpü, çöl və meşə yolları, elektrik xətti, cığır, su quyusu, çay və onun axım istiqaməti, qarışıq meşə, kolluqlar və çəmənliklər, qumluq, enli yarpaqlı meşə və qırılmış meşə, tək yol, karxana, dəmir yolu və stansiya, metal körpü, şose yolu, yarğan, seyrək meşə, bənd, bulaq və yel dəyirmanı, göl və bataqlıq, uçurum, kolluq, meyvə bağı, əkin sahəsi və bostan, iynə yarpaqlı meşə və cığır, tək ağac, üzümlüklər. Bu şərti işarələri bildikdən sonra tapşırığımıza keçə bilərik. 1-ci. Böyük Qışlaq kəndində xəritədə B məntəqəsi göstərilən yer. Yaşayan şagirdlər hər gün qonşu yeni kənddə yerləşən məktəbə A məntəqəsində topografi xəritədə qırmızı xətlə göstərilən marşrutla gedirlər. Xəritə və mətndəki nümunələrdən istifadə edərək, məktəblərin böyük qışlaqdan məktəbə qədər getdikləri yolu təsvir edin. Xəritəyə və bayaq sadaldığım şərti işarələrə baxaraq yolu təsvir edək. Uşaqlar böyük qışlaq kəndindən cığırla yola çıxırlar. Kiçik qarışıq meşədən keçib şose yoluna çıxırlar. Çaydan taxta körpü vasitəsilə keçirlər. Sonra şose yolundan ayrılıb torpaq yolla davam edirlər. Daha sonra kiçik bir zavodun ərazisindən və yel dəyirmanının yanından keçirlər və ən sonda Yenikənd kəndindəki məktəblərinə çatırlar. B. Məktəbdən geriyə kəndə olan yolu müfəssəl təsvir edin. Bir az əvvəl dediyim yol təsvirini indi özünüz geriyə, məktəbdən kəndə qədər deyin. C. Miqyasa əsasən A-B məntəqələri arasındakı yolun uzunluğunu təyin edin. Bu tapşırığı da özünüz kitab üzərində ölçərək rahat tapa bilərsiniz. Xəritənin miqyası 1/50.000-dir, yəni 1 cm-də 500 metr. Xəttkeşdən istifadə edərək həmin yolun xəritə üzərində neçə cm olduğunu tapın və 500 metrə vurun. 2-ci. Topografik xəritədə buraxılmış iki səhvi müəyyən edin. Topografik xəritələrdə bitki örtü yaşıl rəngdə göstərilməlidir. Burada isə rəng çəhrayıdır. 2-ci. Nöqtə 150.3 metr səhv verilib. Bataqlıq və gölün mütləq hündürlüyü 140 metrdən azdır. Çünki ondan əvvəlki horizontallarda 150 və 145 metr mütləq hündürlük göstərilib və ondan sonra da daha bir horizontal var. Bu xəritədə horizontallar arası məsafə 5 metr olduğunu bildiyimizə görə növbəti horizontalın 140 metr olduğunu tapırıq və horizontalın xətti içəriyə doğrudur, yəni enişə doğru. Ona görə də həmin nöqtə maksimum 140 metr mütləq hündürlüyə malik ola bilərdi. Bu xəritədə daha bir neçə səhv var. Daha diqqətli olanlar o səhvləri tapıb şərh bölməsinə yaza bilərlər. Növbəti dərslərdə görüşənə dək. Sağ olun.